Məktəblərin bağlanmasına bir neçə gün qalıb. Məktəb kollektivləri yeni tədris ilinə yeni ümidlərlə, arzularla hazırlaşacaqlar. Şəkidə fəaliyyət göstərən 18 nömrəli məktəbin şagirdlərinin arzuları 2 ildir dəyişmir. Verilən vədlər yerinə yetirilsin və onlar oxuduqları məktəbdə təhsillərini davam etdirsinlər. Şəkidə illərdir qəzalı vəziyyətdə olan şəhər 18 nömrəli orta məktəbin binası 2023-2024-cü tədris ilindən fəaliyyət göstərmir. İstismar müddəti bitən bina təmir üçün bağlanıb, şagirdləri isə qonşu məktəbə yerləşdirilib. Ancaq aradan keçən bu bir il ərzində qapısına qıfıl vurulan məktəbdə necə deyərlər, bir mismar belə çaxılmayıb. Başqa məktəbdə müəyyən məhdudiyyətlərlə təhsil alan şagirdlər isə vəziyyətdən narazıdır. Tikilər deyirlər, tikmirlər. Biz də öz məktəbimizi istəyirik ki, burada çox rahat oxuya bilmirik də. Mən istəyirəm ki, bizim məktəb tez tikilsin. Günorta simən olmaq pisdir, məşqə salam çatdırmaq olmur. Normal olaraq, hamı məncə məktəbimizi tikdirməyini istəyir, çünki bu evdə çox çətindir. Şu 7 sinif o 8-ə hazırlaşmamız lazımdır. Mənim yanımda da günorta siməni çox çətin olur. Məsələn, bizə vaxt çatmır dərs oxuyanda, ki, günorta məktəbi deyə dərsimizi çatdıramırıq. Gəldik, görürük ki, siniflər doludur, sumkamızı da qoya bilmirik. Öz məktəbimizdə olsa, yəni rahat olardıq, səhər istəyirik də, günorta olmağımızı istəmirik. Biz öz məktəbimizdə olmalıydı da bizə yaxşı, amma biz burada özcə kimiyik. Bəs proses niyə yubanır? Elə bu sualla Şəki Zaqatala Regional Təhsil İdarəsinə müraciət etdik. İdarədən bildirildi ki, 18 nömrəli tam orta məktəbin tikintisi ilə bağlı texniki layihələndirmə işləri başa çatıb. Hazırda layihə aidiyyatı qurumlarla razılaşdırma mərhələsindədir. Yaxın zamanda mövcud təhsil müəssisəsi söküləcək, yeni məktəb binasının tikintisinə başlanılacaq. Belə görünür, qurumlar arasında uzun çəkən razılaşma uşaqları normal şəraitdə, doğma məktəblərində təhsil almaq hüququndan məhrum edib. Ümid edirik, məsələ tezi ilə həllini tapar və növbəti tədris ilində 18 saylı tam orta məktəbin şagirdləri öz məktəblərində tədrisə davam edə bilərlər. Gülgəz Mustafayeva, İbrahim Yunusov, Zülfə Abdülhəmidov, Şəki.